Qərbi Azərbaycan, İrəvan adlandırdığımız və İrəvan ətrafında mahallarımız bizim tariximizin böyük bir hissəsidir. Daha dəqiq desək elə Azərbaycan tarixinin tərkib hissəsidir. Uzun illər yaratdığımız mədəniyyət abidələri, həmin ərazilərdə yaşadığımız müddətdə Ermənistan millətçiliyi, erməni millətçiliyin qurbanı olaraq köçdüyümüz baxım məmləkətdə, o torpaqlarda, o kəndlərdə yaratdığımız böyük bir tarix, böyük bir mədəniyyət var. Və biz o mədəniyyətə, o tarixə mütləq sahib çıxmalıyıq. Bu bizim haqqımızdır. Bu bizim babalarımızın bizə ötürdüyü bir haqqdır. Bugün ictimai-siyasi vəziyyətin necə olmağına asılı olmayaraq, hər bir Azərbaycanlının İrəvandan köçən və burada məskunlaşan, Göyçədən və digər bölgələrdən köçüb burada məskunlaşan hər bir Azərbaycanlının tarixi və mənəvi haqqı var o torpaqlarda. O haqqı da ifadə edən əsas əlamətlərdən biri yaratdığımız mədəniyyət abidələri, tarixi abidələrdir. Biz bugün bu ərazilərdə olan və erməni vandalizminin bugün qurbanına çevrilmiş o abidələrin qorunması üçün ən azından onun mühafizəsini təmin eləmək üçün və özümüzə tarixi haqqımızı qaytarmaq üçün hansı addımları atmalıyıq? Necə eləyək ki, beynəlxalq aləm illərdir, bax bu vandalizmə qarşı sükut göstərir. İllərdir beynəlxalq aləm heç bu kitab dəftərinə baxmır ermənilərin törətdiyi vandalizmin və onları biz oyada bilək və öz haqqımızı onlara çatdıraq. Bax bu məsələləri müzakirə eləmək istəyirəm. Qonaqları təqdim edeyim və başlayaq müzakirəyə. Əziz Ələkbərli, Milli Məclisin deputatı, Qaçqınlar Cəmiyyətinin sədri. Qasım Hacıyev, Qafqaz Şünaslıq İnstitutunun Erməni Şünaslıq Şöbəsinin müdürü, tarix elmləri doktoru. Sevil Mikaylova, Milli Məclisin deputatı. Ramin Əlizadə, Azərbaycan Milli Elmlər Akademiyası Tarix İnstitutunun Qədim Tarix Şöbəsinin böyük elmi işçisi. Etibar Əliyev, Milli Məclisin deputatı. Hər biriniz xoş gəlmişsiniz və elə verilişin başlanğıcında Əziz Ələkbərlinin növbəti kitabını sizə təqdim etmək istəyirəm. Qərbi Azərbaycanda soyqırma məruz qalmış toponimlərimiz. Əziz müəllim, 30 ilə yaxındır ki, bu sahədə tədqiqat işləri aparır. Bir neçə kitablar həm abidələrlə bağlı, həm ərazilərin yer adlarıyla bağlı bir neçə fundamental kitabların müəllifidir. Ötən dəfə biz tarixi abidələrlə bağlı bir neçə dildə çap olmuş kitabını təqdim edirik. Bugün də bax, bu kitab Yeni Azərbaycan Partiyası tərəfindən səhv eləmirəm. Əziz müəllim, bir-iki kəlmə bu kitab haqqında məlumat verərdi, zəhmət olmasın. Yadınızdadırsa, Tərtərdə cənab prezident çıxış eləyəndə həmin tarixi torpaqlarımızdakı toponimlərimizdən bəhs elədi və qeyd elədi ki, alimlərimiz 20-ci əsrin əvvəllərindəki tarixi xəritələr əsasında həmin ərazilərimizdəki toponimlərimiz barədə kitabçalar yazmalıdırlar və dünya ictimaiyyətinə çatdırmalıdırlar və bundan sonra Yeni Azərbaycan Partiyası tərəfindən belə bir təşəbbüs irəli sürüldü və mənə sifariş verildi və biz də qısa vaxtda belə bir kitabı hazırlayıb ortaya qoyduq. Bu kitabda minə yaxın Qərbi Azərbaycan ərazisindəki toponimlərimiz öz əksini tapıbdır. Təbii ki, 1903-cü ilin xəritəsi əsasında. Və bu toponimlər bir daha sübut edir ki, həmin tarixi torpaqlarımızda olan toponimlərin demək olar ki, mütləq əksəriyyəti Azərbaycan mənşəli toponimlərdir. Və toponimlər bilirsiniz, həmin ərazilərin etnik mənsubiyyətini təyin eləyən, müəyyən eləyən əsas əlamətlərdən biridir. Yəni, hər bir coğrafi ərazi özünün abidələri ilə, toponimləri ilə, şifahi yaddaşı ilə, folkloru ilə hansı xalqa məxsus olduğunu aydın şəkildə ortaya qoyur. Və mənə elə gəlir ki, bundan sonra da bu istiqamətdə biz tədqiqatlarımızı davam elətdirməliyik və o ərazilərdəki bütün maddi, mənəvi irsimizi millətimizin özünə qaytarmalıyıq və millətimiz də həmin ruhda tərbiyə olunmalıdır və kiçikdən böyüyə qədər hamı bilməlidir ki, Qərbi Azərbaycan dediyimiz indiki Ermənistan ərazisi son qarışına qədər tarix Azərbaycan torpaqlarıdır. Bütün tarix boyu Azərbaycan dövlətlərinin tərkibində olubdur və biz bu torpaqlara İlk növbədə mənəvi cəhətdən sahib çıxmağı bacarmalıyıq. Əzmə, mənim diqqətimi bəs bu xəritə çəkdi, özə burada geniş verilibdir bu xəritə. Yəni, bu götürdüyümüz əsaslardan biridir.
doğru. Bəli, 1903-cü ilin hərbi topografik xəritəsidir və bu xəritədəki toponimlər, yəni bu kitabdakı toponimlər bu xəritədə öz əksini tapıbdır və bunlar hamısı bir daha sübut edir ki, o toponimlər hamısı Azərbaycan türk toponimləridir. Mən yəni istəyərdim bu dəqiqləşməni aparaq, bu xəritə Rusiya Federasiyası, o vaxt Rus İmperiyası tərəfindən hərbi... 1903-cü ildə. Bəli, yəni bu bizim, biz uydurmamışıq, biz yazmamışıq. Qətiyyən. Təbii ki. Bu həqiqətdir, gerçəkdir. Mən niyə görə bax bunu deyirəm? Çünki əksər hallarda erməni mənbələri və s. özlərindən xəritələr uydururlar və müxtəlif xəritələri həqiqət kimi çatdırırlar. Amma bax bu gerçəkdir və bunun müəllifi də biz deyilik. Ona görə heç bir iddia olmamalıdır bununla bağlı. Çox maraqlı bir məqama gəldik. Etibar müəllim, istəyirəm sizə söz verim. Amma söz verməmişdən qabaq deyim ki, Etibar müəllim bugün əli boş gəlməyib studiyamıza və çox maraqlı bir kitabla gəlib. Kamran İmanovun kitabıdır. Qədim mətinlər, klassik mənbələr, erməniçilik saxtakarlıqları və uydurmalarını ifşa edir. Burada artıq əqli mülkiyyətlə bağlı ermənilərin illər ərzində artıq iki əsrdir ki, bizim mədəniyyətimizə qarşı talançılıq və vandalizm siyasətinin həm də əqli mülkiyyət tərəfindən bax burada təqdim olunur. Konkret nümunələr var. Təşəkkürümüzü bildiririk Kamran müəllimə. Etibar müəllim, sizə sağ olun ki, bu kitabı gətirdiniz. Etibar müəllim, siz və əziz müəllim belə deyək də, həm də o torpaqların şahidlərisiniz. Yəni, o yazılan, bax, o ərazilər, o kənd adları, görürsünüz də, bunları biz yəni, göydən götürməmişik. Haqqımızı qaytarmaq üçün özümüzə, bir ilk növbədə hələ kağız üzərində hansı addımları atmalıyıq? Təşəkkür edirəm Elçin müəllim. Əlbəttə ki, hörmətli əziz müəllim qeyd etdi ki, həqiqətən ermənilər demək olar ki, demək, türk Azəri toponimlərini zaman-zaman dəyişdiriblər. Bir məsələni qeyd edim, bayaq Elçin müəllim o kitabı göstərdiniz. Əqli Mülkiyyət Agentliyi artıq 10 illərlə ki, erməni saxtakarlığının ifşa edir. Bu istiqamətdə Əqli Mülkiyyət Agentliyi İdarə Heyətinin sədri Profesor Kamran İmanovun çox mükəmməl əsərləri var, çox fundamental əsərləri var. Siz diqqət etsəniz, əsrin əvvəllərindəki ensiklopediyalara, məsələn, çox məşhur Brakaus Yefron ensiklopediyası olub. Brakaus Yefron ensiklopediyası Böyük Oktyabr Sosialist İnqilabına qədər, yəni təxminən 20 ilə 2 deməli, nəşr işi ilə məşğul olan Brakaus və Yefronun deməli, vasitəçiliyi ilə onların adını olan nəşriyyatda çap olunub. Təxminən 86 cilddən ibarətdir. Həmin o ensiklopediyada çox maraqlı bir məqam var. Kamran müəllimin kitabında da əksini tapıb. Qeyd olunur ki, bu ermənilərin heç vaxt öz hökmdarı olmayıb. Onların bütün qədim tarix dedikləri tarix saxtadır. Yəni, böyük Ermənistan, yalancı böyük Ermənistan mifi, yalancı genosid mifi, eyni zamanda saxta toponimlər bu xalqın sinonimlə çevrilib. Daha doğrusu, bu tayfanın sinonimlərinə çevrilib. Yalnız ki, Böyük Oktyabr Sosialist İnqilabından sonra Mikayan və onun havadarları deməli, politbüroya doluşduqdan sonra və erməniləri, erməni tarixçi alimlərini süni şəkildə yetişdirilməsindən sonra bu toponimlər də dəyişdi. Saxta özlərinə tarix düzətməyə başladılar. Mən çox maraqlı bir məsələni deyim. İravandan üzü Naxçıvana doğru bir erməni toponiminə rast gəlmək olmaz. Məsələn, Yuva, Qəmərli, Vedi, Şirazlı, Çimən, Kötuz, Reyhanlı, Kərki, Əzməlim əlavə eləyə bilər. Yəni, tarixən, yəni, Qəzi müəllim qeyd etdiyi xərtədə də bu toponimlər var. Elə İravan şəhərinin özünün məhlə adları. Biz erməni dilində orada məhlə adı görmürük. Və Elçin müəllim, onlar fürsətdən istifadə edib, mən demək, Ermənistanın Vedrayının Şirazlı kəndində orta məktəbi bitirmişəm. Erməni-Azərbaycan məktəbi idi, qarışıq məktəbi idi. Onların dəstiklərinə baxırdı. Onlar o fürsətdən istifadə edərək, o Mikayanların və tarix institutuna, etnografiya institutuna dolmuş ermənilərdən istifadə edərək dəstikləri də saxtalaşdırırdılar. Dəstiklərə də yenə də mən deyim ki, o demək, millətçi şeirlərini salırdılar, əlavə edirdilər. Baxmayaraq ki, senzura var idi, ancaq senzura sanki onlardan yayınırdı. Məsələn, orada Yığışı Çarəncin şeirlərini,
Xaçadur Abuviyanın yaradıcılığını və o hissələri salırdılar ki, onlar saxtakarlıq saxta, erməni yaralarını xüsusilə keçirdilər. Erməni yaraları ilə və o saxta ədəbiyyat, saxta tarixlə onu saxtalaşdırırdılar ki, olmayan tarixi deməli öz adlarına çıxa bilsinlər. Ancaq mən düşünürəm ki, artıq biz vətən müharibəsində qələbədən sonra eyni zamanda mədəniyyətimizi dirçətməliyik, abidələrimizi dirçətməliyik. Bu faktlar orta məktəb dərsliklərində, ələvə vəsaitlərdə o dərəcədə canlı, o dərəcədə deməli, əsaslı öz əksini tapmalıdır ki, gənc nəsil də bilsin ki, əslində o torpaqlar da bizim torpaqlardır və o sizin də qeyd etdiyiniz kimi o toponimlər hamısı Azər-Türk toponimləridir və eyni zamanda mən düşünürəm ki, bu cür deməli, marifçilik, bu cür təbliğat işi nə qədər deməli, çox aparılsa, mən düşünürəm ki, bu bizim kollektiv yaddaş deyiləndir. Kollektiv yaddaşımız da gücləndirə bilir. Bir mühüm məqam, siz özünüz də təhsil işçisisiniz, yəni təhsil ekspertisiniz və bu sistemi çox yaxşı bilirsiniz. Baxın, ermənilər, əslində 1920-ci ildə Sovet hakimiyyəti qurulanda Ermənistan ərazisində azərbaycanlılar çox idi və orada həlledici səsə də malik idilər. Bir müddət hətta yüksək vəzifələrdə oldular, təmsil olundular. Lakin sonradan onların apardığı millətçilik siyasəti nəticəsində o əksər ziyalılar ya orada qaralama kampaniyası aparıldı, məcbur oldular köçsünlər, ya müxtəlif təxribatlar edildi. Biz bunun hamısını yəni bilirik. Amma əsas məsələ nə idi? Onlar orta məktəblərdə erməni dilini öyrənməsinin qarşısını almışdılar ki, azərbaycanlılar, xüsusən də azərbaycanlılar erməni dilini bilməsinlər. Bu məqsədli şəkildə idi ki, orada təhsil almasınlar, Yerevanda olan universitetlərə daxil ola bilməsinlər və maksimum oradan uzaqlaşsınlar. Azərbaycandan köç eləsinlər. Yəni, həm də bu tərəfdən onlar təzyiq edirdilər və açıq deyək ki, biz də bu məsələlərdə biraz da sadə löflük eləmişik. Amma gəldi indiki dövrə və dönəmə siz qeyd elədiniz. Əziz mənə deyil, bax bu məsələlər istər tarix dərsliyində, istər digər dərsliyində öz əksini tapmalıdır. Bəzi hallarda Azərbaycanın siyasi xəritəsi ilə Azərbaycan mədəniyyət xəritəsi eyni olmamalıdır. Siyasi xəritə aydındır, sərhədlərdir. Axı, mədəniyyət necə ayıra bilərik bütöv bir ərazini? Qərbi Azərbaycan dedikdə, Sovet dönəmində 35-ə yaxın rayon idi və bu İrəvan şəhərdə daxil olmaqla böyük bir coğrafi ərazidir və böyük bir mədəniyyətin tərkib hissəsidir və bunu ayırmaq mümkün deyil. Bax, biraz biz istər tarix dərsliklərində, istərsə digər yerlərdə yenə də mənə elə gəlir ki, bu məsələyə çox az yer ayırırıq. Düşünürəm ki, bax, bu siyasət də dəyişmək lazımdır. Mən istəyirəm, Sevil xanım, bir məsələni müzakirə edib, beynəlxalq aləmə necə çıxaq ki, bizə inansınlar. Onların iki əsrdə apardığı yalan kampaniyasının qarşısını almaq üçün. Siz əslində çox vacib bir məsələyə toxunursunuz. Həqiqətən də bugün yəni biz siyasi xəritəmizə baxsaq, bəli, Zəngəzur həqiqətən də bugünkü Ermənistanın daxilindədir. Bir hissəsi, amma, Zəngəzurun bir hissəsi. Bir hissəsi, bəli. Amma biz sizin söylədiyiniz gün mənəvi, mədəni xəritəmizə baxsaq, bu tam şəkildə Azərbaycanın ərazisidir. Həm mədəniyyət baxımından, həm tarix baxımından, həm etnik köklər baxımından və bunu əlbəttə ki, bizim ilk növbədə oradakı toponimlərimiz bir daha sübut edir. Yəni, bugün bilirsiniz mi, Zeyvə kəndinin adını Metsamor qoymaqla və yaxud da ki, orada almalı digər kəndlər, yəni kitablar bu əksini tapıb, Əvəz müəllimin kitabında da var, bu kəndlərin adını dəyişməklə, yerlərin adını dəyişməklə, mahalların adını dəyişməklə bunu erməni ərazisi kimi heç də təqdim etmək yəni mümkün olmayacaq. Amma bunu ediblər. Çox təəssüf ki, uzun illər, 200 il müddətində ermənilər bu istiqamətdə çox gərgin iş aparıblar və etiraf etməliyik ki, bu Rus-Sovet alimlərinin birbaşa olaraq köməyi ilə həyata keçirilibdir. Yəni, biz əgər o dövrün elmi tarixi kitablarını nəzərdən keçirsək, biz orada mütləq şəkildə bir Rus-Sovet tarixçisinin də adını görə bilərik. Məsələn, Petruşevski o çox aktivlik göstəribdir bu sahədə və digərləri. Və ciddi cəhdlə çalışıblar, yerisinlər bu fikri ki, bu ərazilərdə qədim erməni kökləri var. Və hətta mən bir faktı söyləmək istəyirəm ki, yəni Qaraqoyunların Uzun Həsənin hətta türkmən, belə deyək, o zaman ora türkmən ayağının dəyməyi ilə bağlı, yəni bir tarixi monoqrafiyada yazıblar, ortaya qoyublar və sübut eləmək istəyirlər ki, yəni əslində o zaman yəni xanlıqlar arasında olan o münaqişələrdə, yəni heç Azərbaycanlılar iştirak etməyiblər, sadəcə olaraq digər, belə deyək, xanlıqların digər
səfərlər digər xanların ayaqlarının izləri olubdur. Bu özü özlüyündə, yəni tarixin saxtalaşdırılmasıdır və onlar müxtəlif istiqamətlərdə buna nail olublar. Mən təklif edərdim ki, yəni biz də eyni şəkildə digər ölkələrin alimlərini dəvət eləyək və müştərək elmi işləri ortaya qoyaq. Məsələn, İlk növbədə arxivlərin açılmasını tələb etməliyik, həm Moskvadan tələb etməliyik, həm də ermənilərdən. Və bir sıra tarixçilərimiz bunu daha yaxşı danışa bilərlər və bir sıra hallarda hətta əlifbanın tərsinə oxunaraq bunun erməni abidəsi kimi təqdim olunmasına dair də faktlar var. Və bütün bu faktlara qarşı əlbəttə ki, tək tərəfli, yəni tək Azərbaycan alimlərinin elmi işləri ilə mübarizə aparmaq biraz mənə gəlir ki, zəif görsənəcək. Amma eyni şəkildə biz əgər objektiv düşüncəli, məsələn, Petrovski adlanan hələ Sovet dövründə də o tədqiq edirdi. Yəni bu tarixi. Bəli, bəli. Çox yaxşı əsərləri də vardı. Yəni bu cür düşüncəli insanlar və bu cür düşüncəli əsl tarixçilər, alimlər hələ də var. Mən düşünürəm ki, bugün Azərbaycan Tarix İnstitutu məhz bu fikirdə olan insanları cəlb etməlidir. Eyni şəkildə bizim Türkiyə ilə də ortaq şəkildə yəni arxivləri açmaq, üzə çıxartmaq və obyektiv tarixi əsərləri dünya ictimaiyyətinə təqdim etmək imkanımız var. Mən düşünürəm ki, biz bu məsələdə regiondan çıxmalıyıq və çox yaxşı olar ki, biz Avropada, digər qitələrdə, Latin Amerikasında olsun, Cənubi Amerikada, orada da biz dinləmələr keçirməliyik, konferanslar keçirməliyik və əslində bu torpaqların əzəli sahiblərinin kim olduğunu söyləməliyik. Bu heç də bizim o torpaqlara iddialarımız kimi səslənməməlidir. Yəni, bilirsiniz, dünyanın bizi anlayan dilində danışmalıyıq. Biz ermənilər kimi artıq belə deyək, dünya siyasi xəritəsini dəyişmək fikrində deyirik və Azərbaycan prezidenti dəfələrlə bunu söylüyor ki, bizim belə bir qara niyyətimiz də yoxdur. Sadəcə olaraq biz dünyaya doğru tarixi dərk etmək və qəbul etmək istəyimiz var. Və bu yöndə də mən düşünürəm ki, bizim kifayət qədər alimlərimiz var, biz həqiqətə söykənən bir mövqədə dayanmışıq, kifayət qədər tarixi faktlarımız da var və sadəcə olaraq biz arxivlərin açılmasını istəməliyik və elmi tədqiqatlarımızı məhz müştərək şəkildə, hətta mən deyərdim ki, Orta Asiya alimlərini də bura cəlb etməklə, yəni əks argumentləri təqdim etməklə bu işi aparmalıyıq. Haqlısınız və burada bir mühüm məqam da var. Hələ ki, Qərbi Azərbaycandan son 88-ci il köçürülməsindən sağ qalan insanlar var, canlı şahidlər var və onların haqları var bu torpağa da və eyni zamanda beynəlxalq aləmdə də biz onların haqqını tələb etmək imkanımız var. Hələ bu insanlar, canlı şahidlər sağ ikən bu addımı atmaq lazımdır. Və əslində, bir xalqın və yaxud da bir ümumiyyətlə mədəniyyətin coğrafiyasını bilmək üçün bir onun şifahi ədəbiyyatı, ağız ədəbiyyatı deyək, əsas götürülür və bir də əlbəttə ki, maddə mədəniyyət nümunələri. O cümlədən şifahi ədəbiyyatla bağlı yeri gəlmişkən, Folklor İnstitutu bir neçə cilt Qərbi Azərbaycanı əhatə edən kitablar buraxıldı. Həmin ərazilərin öz şivəsi ilə, ləhcəsinə uyğun, deyək necədirsə, o cür yazılmaq şərtində, bunun özü də böyük bir hadisə idi. Və qeyd eləyək ki, digər mədəniyyət abidələri, o cümlədən xalçalar və tarix abidələrlə bağlı müxtəlif kitablar çap olunur. Amma bilirsiniz nədir niyaz? Bakının özündə, hələ mən uzağa getmirəm, bizim Tarix İnstitutunun bir neçə bu sahədə kitabları var. İllərdə alimlərimiz işləyir, həqiqətən samballı işlər qoyur ortalığa. Bax, bir müddət öncə Bakıda çox tanınmış kitab mağazasının birində şahidi olduğum bir hadisəni deyəcəm. Bir tərəfdə Qarabağla bağlı bizim tarixçilərin əsərləri bir neçə özdə dildə olanlar var və s. və s. və ilaxır. Amma çox baha qiymətə. Aydın ki, onun çap xərcləri var və s. Mən başqa tərəfi deyəcəm. Düz üzbüyüzündə Lenk və Berlinin bir kitabı var. Qafqaz haqqında, qədim Qafqaz, sırf erməni pərəst bir kitabdır, hamımız da bilirik. Həm də orada Anadoluya iddialar var və s. Və o kitab Bakıda satılır bizim kitablardan qat-qat ucuz qiymətə. Bu hələ Bakıdadır. Təbii ki, bir tələbə onu alacaq, tutaq ki, rus dilli tələbə və oradan oxuyacaq. Bəs görün, bu Moskvada necədir, İstanbulda necədir, bizim kitablarımız onlara çatırmı? Və bu çap elədiklərimiz, digər tərəfdən internet resurslarımız varmı onların dilində danışacaq? Çox təəssüf ki, çox azdır və ya mən deyərdim ki, hətta elə sahələr var ki, ümumiyyətlə yoxdur. Bax, biraz da təbliğatı əl çatan eləməliyik. Amma hələ də o mağazada kitab satılır. Buyurun. David Marshall Lang və Charles Barney tərəfindən yazılmış məşhur bir kitabdır. Deməli, 50-ci, 60-cı illərdə aparılmış tədqiqatların nəticəsidir. O kitab, mən özüm də bir iki il bundan qabaq, deməli, Peterburqda kitab mağazində görmüşdüm həmin kitabı. Tərcümə edilib. Orijinalı onun ingilis dilindədir. Və
o kitab ümumiyyətlə dünyanın hər yerinə yayılıb artıq. Deyək ki, bir 60 illik o kitabın yayılma bir ənənəsi var. Bəli, bir tarixi var. Çox dilə tərcümə olunub. Və kitabın adında da Anadolu Yüksək Dağlıq Yaylası, yəni Ararat deyək ki, ərazisi kimi təqdim olunur. Onların yəni belə deyək ki, iddiasıdır. Və əlbəttə çox təəssüfləndirici haldır ki, o səviyyədə təbliğ olunan biz indiyə qədər yəni elə bir əsər ortaya qoymamışıq. Yəni bu məsələ buradan qaynaqlanır. Çünki interneti biz açsaq internet resurslarına o ədəbiyyata çox istinad olunur. Özü David Marshall Lang və özü Qafqaz şunasıdır. Yəni erməni gürcü dilləri mənbələrdən oxuyan yəni mütəxəssis olub və o birisi müəllif də çox tanınmış yaxın şərq arxeoloji üzrə çox tanınmış müəllif və arxeoloji bir məktəb yaradan deməli ingilis arxeoloqu Charles Barney idi. Ümumiyyətlə mən nəyə toxunmaq istəyirəm? Birincisi təbliğat məsələmiz bizim çox zəifdir. İkincisi, baxaq görək biz nəyi təbliğ eləyirik. Və çünki dünya bunu qəbul eləməlidir. Yəni biz dünyada deməli beynəlxalq aləmdə biz hansı məsələləri önə çıxardırıq və nəyi təbliğ eləyirik və nə cür təbliğ eləyirik. Və bir maraqlı məsələ də Qərbi Azərbaycanda tarixi mədəni abidələrimizin, yer yurd adlarımızın və o oradakı deyək ki maddi mədəni mirasımızın taleyi bugün bizi deməli işğaldan azad olunmuş Qarabağdan belə deyək ki artıq o suallara cavab verməyə bizi vadar eləyir ki oradakı vəziyyət və eyni deyək ki proses eyni qüvvələr tərəfindən törədilmiş sadəcə olaraq xronoloji dövrü fərqli olan bir tarixlə qarşı-qarşıyayıq bu gün. Və yenə dağılmış deməli yer yurtlarımız Qarabağda və 100 il bundan qabaq yenə İrəvanda da yenə həmin dağılmış yer yurtlarımız. Yəni 30 ildə Ağdamın başına açdıqları oyunu gördük. 30 ildə. İndi görün 100 ildə bəli, onlar İrəvanda digər yerlərdə. Üzr istəyirəm, yəni biz bugün Ağdamdan danışırıq. Şuşadan, Qubadlıdan, Laçından, Kəlbəcərdən, Zəngilandan, Füzulidən, Cəbrayıldan. Amma 100 il bundan qabaq həmin proses gedirdi İrəvanda. Zəngəzurda. Yəni o proses gedirdi Göysədə, yəni Şörəyeldə. O həmin proses orada gedirdi. Sadəcə baxaq görək həmin dövrlə bağlı yazan müəlliflər, o tarixləri qeyd edənlər, statistikanı çıxardanlar kimlər idi? Yenə ruslar, ermənilər. Mən ona görə o statistikaların çoxuna, yəni Şavrovla, belə deyək ki, Rusiya rəsmi statistik belə deyək ki, sənədlərindən, yəni 19-cu əsrin əvvəllərinə tərtib olunmuş, ta ki 20-ci əsrin əvvəlinə qədər belə deyək, Rusiya imperiyasının, yəni Romanov devrilməsinə qədər tərtib olunmuş o statistik, biz çox istifadə edirik o statistik, yəni cədvəllərdən əhalinin sayı ilə bağlı, bəli, abidələrin sayı ilə bağlı və məlumatlar, belə deyək ki statistik məlumatlar, onların özünə mən şübhə ilə yanaşıram. Ümumiyyətlə, onların özünə şübhə eləməliyik. Biz çox təəssüf ki bizdə tarixçilər hələ də var ki o sənədlərə az qala Quran ayəsi kimi yanaşırlar. Ki burada bu yazılıbsa, bu deməli dəqiqdir. Baxaq görə sənədləri tərtib edən Rusiya imperiyası 1827-ci ilin oktyabr 1-də İrəvanı işğal eləyir. İrəvanda Rəcəb Paşa məscidin günbəzinin üstündəki ayparanı götürür, xaç qoyur. Minarəsinin üstündəki zəng düzəltdirir. Eləyir onu Rus pravoslav kilsəsi. Biz həmin Rusiyanın tərtib etdiyi statistik rəqəmlərə nə dərəcədə etibarı sayı bilərik? Yəni bugün həmin o müsəlman məscidin, yəni Azərbaycan türkünə aid olan dini memarlıq abidəsinin məhv eləyən həmin Rusiya imperiyasının və onun əlaltısı kimi bu bölgələrdə məskunlaşdırılan ermənilərin bugün Kəlbəcərdə, Xudavəng manastırına, Gəncəsar manastırına eyni ssenari ilə yanaşmağın biz şahidi oluruq. Rusiya öz mütəxəssislərin, epiqrafların göndərməli idi həmin ərazilərin, kitabələrin oxumağa. Yəni Xudavəngin, Gəncəsarın kitabələrinin üzərində nə hay nə də erməni adında heç bir etnosdan bəhs olunmur. Birinci onlar gəlməli idi. Və o kəndə postlar qruplar və bugün bizi ora buraxmırlar. Halbuki o abidələrin hamısı Albanlara aiddir. Yəni Azərbaycan tarixində, Azərbaycan xalqının etnogenezində mühüm bir segment olan Alban etnosuna aiddir. Və bunun üstündə kitabələrdə də yazılır. Mən Həsən Cəlal Alban ölkəsindən, Ərsaq soyundan olan bu kilsəni tikdirdim. Yəni baxaq görək burada erməninin adı hardadır. Burada erməninin hansı hökmdarın qoyuram kənara, hansı bir erməni şəxsin adı çəkilir ki, bu kilsənin heç belə deyək tikintisində də bu adam iştirak eləmiyib. Yəni ona görə mən hesab edirəm ki, bunlara bu cür yanaşmalıyıq və bunları bir əbədiləşdirməliyik tarixin qoyulur. Çox ciddi bir məqama toxundunuz. Qribayedov 1828-ci ildə İrəvanda əskərlərin iştirakı ilə öz tamaşasını
Ağıldan bəla əsərini elə belə səhnələşdirməmişdi. Onu bir tarixə həkk elədi ki, bax, burada bu tamaşa oynanıldı. Yəni, biz bura mədəniyyət gətirdik. Amma onların gətirdiyi mədəniyyət əslində erməniləşdirmənin bir başlanğıcıydı. Bax, oradan başladı. Və çox maraqlı bir məqamdır. Elə həmin dövrdə məşhur o medal, İrəvanın alınması ilə bağlı medal. Üzərində məscidlər. Deməli, Şahbov özü yazır ki, elə mən yenə də çox təəssüf ki, yəni bizim yerli mənbələr qalmayıb, onlar məhv edilib, yəni və o Xan Sarayı ki, İravan Xan Sarayı ki, bir neçə Xan Sarayı olub orada. Bəli. Onların taliyi, acı taliyi, nə cür, nə vəziyyətə gəlib çıxıb, 1578-ci ildən Toxma Xanın, yəni Səfəvilərin İravan Bəylər Bəyinin tikdirdiyi birinci Xan Sarayından, yəni ta ki müasir dövrə qədər dağıdılmış, muzeyə çevrilmiş, təbiət muzeyinə çevrilmiş, göy məscidə qədər abidələrimiz və bu tarixi abidələr, bunlar nə cür istifadə elədilər, istədikləri kimi. Ən son, Səfərimizdə 60-cı illərdə sonuncu Pənaxan evi dağıdıldı. Dağıdıldı, məhv edildi. Bəli, 60-cı illərdə, düz deyirsiniz. Və yaxud yəni, da İravan qalasının özü şəhər ətrafında, 30-cu illərdə güya şəhərin böyüdülməsi adı altında fotolar var, necə dağılır. Məsələn, bugün belə bir məsələ, tendensiya var ki, atılıb ortaya ki, yəni bu düz alqışlanmalıdır, biz bunu eləməliyik. Amma bu çox çətin prosesdir. Və çox təəssüf eləyirəm ki, bu prosesə o dövrü araşdıran tarixçilər, yəni ciddi araşdıran tarixçilər və mütəxəssislər, epigraflar, arxeologlar, bəli, onlar hansı ki o dövrün məsələlərin o dövrə aid olan qazıntılardan, yəni hesabatları ilə araşdırırlar, ortaya qoyurlar və orada çox maraqlı məsələlər də var, yəni ayrı bir mövzudur. Yəni o mütəxəssislər cəlb edilmir. Yəni bu məsələyə biz toxunmalıyıq. Yəni qeyri o sahənin insanları gəlir başlayır üzr istəyirəm. Yəni İravanın məsələn tarixindən danışmağa. Bu adam İravan qalasının 1827-ci ildən 1865-ə qədər hərbi istehkam qalası kimi ruslar tərəfindən istifadə olunmasın. Sonra isə onun böyük bir hissəsində deməli Nersiz Tahiryan adında bir erməni tacirinin oranın konyak zavodu kimi tikintisinə icazə verilməsindən. Bundan yazmır, bundan bəhs eləmir. Halbuki ermənilər onlar o İravan qalasını daşın daş üstə qoymayıblar. Bəli, bəli. Yəni 1924-1936-cı il iki dəfə İravan şəhərinin Sovet dönəmində baş planı təsdiq olunub. Bəli. Həmin baş plan Azərbaycanın, Qərb Azərbaycanın maddi mədəni irasını məhv eləmək üçün baş plan olub. Bəli. Yəni İravanda deyək ki, o bayaq dedim 1830-cu ildə Şavrovun yazdığı 12 məsciddən bir dənəsi qalmayıb. Həmin o məscidlərdən biri Göy məsciddə, deməli İran hökuməti ilə 90-cı illərdə bəli, Fars məscidi adı ilə bəli, restorasiya edib təzədən istifadəyə verdilər. Heç o məscidin özündə demək olar ki, çox elementləri məhv edilib, yoxdur yəni artıq orada. Demək olar ki, onlar o abidələri məhv eləyiblər. Mən hətta burada bir şeyə toxunmaq istəyirəm. Yaxşı ki, Paracanov 88-ci il o məscidi çəkmişdi, filminə salmışdı. Bəli, o indi var, onların əksəriyyəti yoxdur. Yəni düzdür, onlar dağıdılıbdır, o filmdə qalıbdır. Epizodlar var, bəli. Bəli. Mən nəyi toxunmaq istəyirəm? Bu gün məsələn mən son vaxtların hadisələrindən biraz danışmaq istəyirdim ki, bizim o bərpa olunacaq, yəni yer yurtlarımız Qarabağda və onun ətrafında olan, yəni işğaldan azad olunmuş ərazilərimizdə. Orada düzdür, yəni infrastrukturun qurulması, belə deyək ki, o problemləri ilə bağlı olaraq, bütövlükdə o kəndlər bərpa olunmasa da, yəni müxtəlif layihələr var, ağıllı kənd və yaxud da başqa cür layihələr irəli sürülür. Amma mən çox, belə deyək ki, istəyərdim ki, məsələn, konkret Qubadlı rayondan bağlı, indi mən son dövrlərdə baxıram ki, artıq o məsələlər tirajlanır, ortaya atılır ki, 93 kənddən 24 kəndin bərpa olunması məsələsi bugün artıq müzakirə olunur. Yəni, 2-3 gündür ki, bunu müzakirə eləyirlər. Mən bilmirəm o sənədi kimlər hazırlayıb, nə cür hazırlayıb. O kəndlərin içərisində mən Azərbaycan İş Xalq Yazısı Süleyman Rəhimovun kəndinin adı yoxdur. Azərbaycan Milli Qəhrəmanı Əliyar Əliyevin kəndinin adı yoxdur. Azərbaycan xalq şairi Ramiz Rövşənin kəndinin adı yoxdur. Yəni bir 100 ildən, 150 ildən sonra bir erməni çıxıb ortaya deyər ki, sən bu mədəniyyət xadimin, bu şairin, bu kənddə, bu rayonda doğulmasını sübut edən fakt qoyur deyə. Yoxdur həmin kənd. Və mən bunu, bu acı taliyi, Qərbi Azərbaycandakı abidələrin, o kəndlərin, yer yurtların taliyi ilə müqayisə edirəm. Bizi 150 ildən, 200 ildən sonra yenə bu məsələlərə görə qınayacaqlar. Yenə yəni deyəcəklər ki, bu ərazilərdə düz əlbəttə onların hamısının bərpa olunması məsələsi vaxt aparacaq. Başa düşürəm. Vacib bir bərpa olunsun. Ora bir tarixi, memorial, bir abidə kimi qoyulsa. Əhalində bir demoqrafik bir siyasəti nəzərə almaq lazımdır ki, əhali onsuz da artır. Yəni bu prosesi qərb istiqamətində yönəltmək lazımdır. Məncə ki, də. Orada o yaşayış məskənlərinin sayını daha çoxaltmaq lazımdır ki, çünki orada nə qədər o məsələyə qayıdarıq mütləq. O ayrıca bir əhəmiyyətdir. Bəli, o ayrıca bir mövzudur və biz bunu mütləq müzakirə edirik. Amma Qasım əmi, əsas məsələyə, məncə bu sualı söyləndi, mütəxəssislərin məsələsi. Gəlin etiraf eləyək ki, biz 30 ildə yaxşı ermənişünas yetişdirə bilməmişik.
etiraf edeyim. Bundan əvvəli mən demirəm, mən 30 ili götürürüm. Və bu illər ərzində nə ki tarixçilərimiz, araşdırmacılarımız var, onların böyük əksəriyyəti belə deyək, özləri bilirdilər o dili, biraz təkmilləşdirdilər və açıq deyək ki, yəni peşəkar səviyyədə bilən çox azdır, bir neçə nəfərdir. Amma halbuki onlar bütün yalanlarını erməni dilində birinci hazırlayırlar, sonra başqa dillərə çevirirlər. Biz niyə bu işdə hələ də ləngiyirik? Bax, bugün də ləngiyirik. Bəli, çox haqlısınız. Doğrudan bugünkü qoyulan məsələ də çox aktualdır, həmişəki kimi. Və çox ciddi məsələlərdən danışırıq və burada oturan dostlarımız da hamısı məsələlərə bu tarixə çox yaxşı bələd olan adamlardır. Ona görə də qiymətli fikirlər söylənildi. Mən sizə deyim ki, ermənilər doğrudan da bu siyasətlə keçdiyin evvel dediyi çoxdan da məşhur oldular. Müxtarislərin dövründən əsrlər keçdiyini, hətta 20-ci əsrin əvvəllərində Sankt-Peterburqda hazırlanan plan əsasında bu ərazilərin, Cənubi Qafqazın tarixinin saxtalaşdırılması xüsusi tapşırılıb və bu tapşırıq da yerinə yetirilib. Özə burada bayaq Etibar müəllim də çox yaxşı dedi ki, bura o vaxtı vəzifələrdə olan ermənilər irəli çəkilirdi və bununla məşğul olurdu. Sevil xanım da bunu dedi ki, hətta o rəqəmləri belə tərsinə oxuyaraq, tarixləri, ərəb yazısında olan yazıları tərsinə oxuyub, tarix düzəltdilər ermənilər. Bütün bunların hamısı, Əzim əlim göstərdiyi xəritə də yadıma düşür ki, İskibirskinin xəritəsi, bütün bunların hamısını nəzərdən keçirəndə bir məsələyə gəlib çıxırsan. Doğrudan da ciddi şəkildə bu tarix hamısı saxtalaşdırılıb, bu tarixlərin əsası durur, var və onu sübut eləmək də çətin deyil. Çünki o vaxtı Xristiyan həmrəlindən istifadə edən Sovetlər dövründə də Ruslara yaxın olan ermənilər böyük vəzifələrə çəkildiyi kimi eyni zamanda tarix, arxeologiya, etnografiya sahələrinə də onlar rəhbərlik eləyirdi. Nəinki onlar icra eləyirdi, hətta rəhbərlik eləyirdi. Hətta xatırlayırsınızsa, Yeremiyan Şərq tarixi şöbəsinə də rəhbərlik. Azərbaycanda yazılan kitab Yeremiyanın imzası olmadan çap oluna bilməzdi. Bilir də, Ramin müəllim bunu yaxşı bilir ki. Bu onlar artıq biraz keçmişdə qalmış məsələlərdir. İndi bax, bu gün axı bizə mani olan yoxdur. Siyasi iradə var, ölkə başçısı bunu söylüyor. Bəli. Məncə, Azərbaycanda elə bir siyasi partiya yoxdur ki, bunun əleyhinə çıxsın. Hətta müxalifət də belə bu məsələdə yekdildir. Yəni, biz elə bir ictimai qurum da yoxdur. Yəni, mani olan nə var indi? Bax, indi nə mani olur? İndinin özündə, İlkim əlim, mən sizə deyim ki, son dövrlərdə erməni dilini öyrənən ayrı-ayrı kurslar təşkil olunub. Universitetdə var, bizim Elmər Akademiyasında var. Bizim Qafqazşünaslığın üssü elə doğrudan da əsas mahiyyəti və deyək ki, əsas fəaliyyəti də ondan ibarətdir ki, artıq bizə neçə illərdir bizim tariximizi saxtalaşdıran, ideologiya yaradan, bütün dünya ictimaiyyətini alladan erməniləri başa düşmək və cavab vermək üçün bizə bax bu institut yaradılıb. Yox, mən bildim, amma gəlin bir şey deyək, üzr istəyirəm, 44 günlük müharibə, yəni bizim böyük zəfərimizin başa çatan 44 günlük müharibə dönəmində bir neçə erməninin Azərbaycanca müraciətləri oldu bizə. Aydındır, hansı məqsədlə. Amma bir neçə Azərbaycanlı erməni dilində onlara müraciət elədi? Erməni dilində bizdə bilənlər indi var, xeyli var. Bəs niyə misal üçün onlar görünmədi? Tutaq ki, həmən günlərdə. Onlar, bilirsiniz, əslinə qalsa onların fəaliyyətini biz bu saat çox təbliğ eləmək istəmirik. Əslətən, mən sizə elə faktlar deyərəm ki, siz özünüz də məhəttəl qalarsınız ki, indi heç də ermənilərin bu 30 ildə, bəlkə də 100 ildə elədiklərindən də çox elədilər. Çünki artıq bəsdir, bundan artıq, o deyir, qaradan artıq rəng yoxdur. İndi artıq biləndə ki, bunlar çox xəyanətkardırlar. Bunlar siyasətdə çox mənfur siyasət aparırlar. Ona görə ona uyğun da biz siyasətimizi qururuq. Əslində qalanda bu saatları ermənilər öz erməni dilində yazdıqlarını başqa dillərə, rus dillərinə hətta çevirib təbliğ edirlər. Amma bu yerdə yadıma düşdü. Üzeyir bəyin çox maraqlı bir yazısı var idi. Deyir ki, erməni-müsəlman davasından sonra müsəlmanlar yığışıb 35 dənə məktəb açdılar. Sual, məktəbin sayının 100-ə çatması üçün neçə erməni-müsəlman davası lazımdır? Bu, haqlısınız. Niyə biz gözləməliydik? Niyə bir şey baş verəndən sonra? Əlbəttə bizim o yaralı yerimizdir. Əslinə qalsa elə bu son 10 ildə, bəlkə də 10-15 ildə bu erməni dilinə münasibət yaranıbdır. Ondan əvvəl ermənilər nə danışır? Ancaq o Qərbi Azərbaycandan son dövrlərdə gələnlər o erməni dilini bilirdi. O da çox az, çox az. Bəli, o da çox az. İndi o adamların da çoxları, indi Əzim əlim gül onları tanıyırlar. Əksəriyyəti İsrafil müəllim də, Süleyman müəllim də, başqaları dünyasını dəyişdi. Vaxtı ilə Tofiq müəllim, bunlar erməni dilini, hətta qırabarı çox yaxşı bilirdilər. Təhsillər olsun siz deyən kimi, biz bərkə düşənə qədər, müharibəyə qədər biraz da görünür çox laqeydlik eləyirik. Belə olmaz.
indiyənə qədər olanların, əgər eləmədiklərimiz varsa bugündən sonra onlar daha fəal şəkildə olmalıdır. Çünki o cür düşməni, o cür qonşusu olan xalq heç vaxt laqeyd ola bilməz. Mən də elə ondan, bax ondan, buyurun Rami, buyurun. Yəni o siz çox düzgün qeyd elədiniz, yəni ermənilər dayanmırlar. Ermənilər martın əvvəlində beynəlxalq bir konferans keçirdilər. Yəni ermənilərin dini abidələri ilə bağlı, yəni bu məsələnin bir hissəsi də gəlib çıxır bu gün işğaldan azad olunmuş Qarabağa. Yəni Qarabağa. Belə bir beynəlxalq konferansı, yəni dünyanın müxtəlif ölkələrinin mütəxəssisləri ilə bir yerdə, məsələn Ermitajın direktoru Mikhail Piotrovskinin iştirakı ilə, Avropa erməni cəmiyyətinin iştirakı ilə, Amerika erməni cəmiyyətinin iştirakı ilə, İçmədzin kilisəsinin yəni iştirakı ilə özü də fəal bunların və onların maliyyə qaynaqları var. O belə deyək ki, hansı ki müxtəlif çirkli yollarla o deyək ki, o qaynaqlanır onlar. Yəni o cür iyanələr toplayırlar. Hardan gəlir o iyanələr? Heç onların belə deyək ki, açıqlaması da məlum deyil. Yəni bu cür yəni belə deyək ki, bir təbliğat vasitəsilə atdılar. Böyük bir beynəlxalq konferans keçirdilər. Və bu məsələ deyək ki, dünyanın çox yerinə əhatə elədi və onlayn keçirildi bu məsələ. Hər mütəxəssis də orada çıxışlar elədi. Mən orada izlədim, deməli, Qarabağda, Ağdamda, Şahbulaq qalasının yaxınlığında qazıntılar aparan, deməli, erməni saxtakarlarından biri, onların arxeoloq kimi təqdim elədiyi, əslində quldur olan Hamlet Petrosyanın orada çıxışın, oradakı yəni mövzusun. Yəni belə deyək ki, bunlar bu torpaqları artıq tərk eləyəndən sonra, yəni biabırcasına məğlub olandan sonra gedib orada bu saxta tarixi yazmaqla, yəni bu ayın artıq əvvəlində biz bunun şahidi olduq ki, bunlar bundan məşğuldur. Mən çox təəssüf eləyirəm ki, artıq Qarabağ azad olunub neçə aydır, artıq bir neçə ay keçib. Amma bu gün biz Azərbaycan yəni xalqı olaraq, Azərbaycanlı olaraq, Azərbaycan tarixçisi olaraq, yəni bizim belə deyək ki, bu qurumlarımız, yetkili qurumlarımız hələ də Albaniya ilə, Azərbaycan tarixi ilə, Qarabağın gerçək tarixi ilə, oradakı o tarixin gizlinləri ilə bağlı bir beynəlxalq konferans yox. Ölkə daxilində hələ bir konferans təşkil edə bilməmişik. Yəni bu məsələ üzr istəyirəm, yəni bu məsələdə qınanmalı yetkili qurumlar var. Yəni burada fərd olaraq hansısa mütəxəssisi, tarixçi, arxeoloqu günahlandırmaq olmaz. Çünki sözsüz, o da hansısa qurumda işləyir. Sözsüz. O da hansısa belə deyək ki, proqramla işləyir. Onun da özü yəni araşdırma mövzusu var. Araşdırmaları bir yerə yığıb təqdim eləmək lazım. Çox gözəl məqama toxundunuz. Biz bugün tarix abidələrimizdən danışırıqsa, bu əsasən memarların tədqiqat sahəsidir. Yəni memarlıq tarixi ilə məşğul olanların. Çünki nə qədər tarixçi yığırsa da bir memar qədər bu fikri ifadə edə bilməz abidə haqqında. Bizim ölkədə memarlıqla məşğul neçə-neçə alimlərimiz var. Elmlər Akademiyasının institutu var, universitetimiz var və digər sahələrimiz var. Bax, bu günlərdə biz onların, siz deyirsiniz, konferans və yaxud da nəsə bir şeyi, heç bir normal yazısını gördükmü? Üzr istəyirəm, Albaniya ilə bağlı mütəxəssislərimiz var, kitabları da çap olunub. Mən çox təəssüf eləyirəm ki, yəni albanşünaslar kimi özlərini qələmə verən insanlar var ki, belə də Sovet dönəmində də professor da olublar, akademik də olublar, amma bu insanlar... Yəni, Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandanı İlham Əliyevin ermənilərə verdiyi o, belə deyək ki, cavabların, xarici mətbuat nümayəndələrinə verdiyi cavabların elmi yönlən bir monoqrafiya, bir kitab həcmində, bir konferans səviyyəsində, yəni Qarabağın Alban, Türk mirası ilə bağlı bir cavab vermədilər. Yəni, bu məsələ çox də, yenə deyirəm, izlənir. Çox haqlısınız. Ermənilər də bunu izləyir. Bunu başqa xalqlar da izləyir. Çox haqlısınız. Bunlar da bunu tələb edir. Deyir, elmin bunun faktını qoyur. Bir dəqiqə, Rahim müəllim, yaxşı məsələyə toxundu. Amma elə şeylə var, onu həqiqət deməli lazımdır, deməli. Keçən dəfə burada da səsləndi. Albaniya tarix haqqında yenidən qərar qəbul olunubdur. Elmlər Akademiyasına göstəriş verilib. Albaniya tarix haqqında üzvlər də var, plan da tutulub, o işlər gedir, olacaq. Yox, amma başqa, bir şey dedi. O bir başqa, amma baxın, baxın, artıq birini Ramən dedi, birini mən deyim ki, Şuşadan güya talanmış, dağıdılmış mədəniyyət abidələrinin sərgisini keçirdilər. O yüzden orada bizim xalçalarımız da var idi. Bəli. Bu günlərə qədər. Amma mən sizə bir şey deyim, o ki, qaldı konferanslara bizim Azərbaycan tarixçiləri də, yatmırlar siyasətçilər, tarixçilər də. Bax, mən sizə deyim, bu son dövrlərdə imkan olur. Hamı hər şeyi vaxtında işidə bilmir də bəzən. Bax, məsələn, bu yaxınlarda Yaponiyadan beynəlxalq konferans təşkil eləmişdilər. Mən orada ingilis dilində zəif də bilsəm, orada çıxış elədim. Parisdə təşkil elədilər,
fransız dilində xeyli yaxşı bilirəm. Amma nə dərəcədə bu elmi hadisəyə çevrildi? Və, bax, o da var. Hə, bax, indi təbliğat biraz onsuz da zəifdir də. Özümüz deməsə yeşitmir. Deyəndə biraz televizyonlardan kənar olur. Hər ildə 4-5 elə konfrans keçiririk. Bunu eləməli deyil xaricdən. Bunu özümüz eləməliyik. Çünki bunu ermənilər eləyir. Ermənilər bu gün bu təbliğatla məşğuldur. Erməni Wikipediyada özünün olmayan Kilikya hökmdarı, heç özünə aid deyil onun. Yəni səlibçi bir dövlətidir o. Onun hökmdarı Hetumun deməli haqqında məlumat yerləşdirir. 1254-cü ildə 1-ci Hetumun Qaraqoruma, Böyük Monqol dövlətinin paytaxtına gedib, orada Böyük Monqol xaqanı Munke ilə görüşün, şəklin verir əl yazmadan. 1303-cü il Parisdə nəşr olunmuş əl yazmadır. Mən onunla tanış olmuşam əl yazma ilə. Həmin əl yazmada şəkildə erməni çarı kimi təqdim olunan Hetum Munke xanın qarşısında diz sökür. Amma ermənilər təqdim elədikləri, hazırladıkları Wikipediyada, ruslara da ötürdükləri bu informasiyada həmin şəkilin altından yazırlar ki, taxta oturan Hetumdur, qarşısında diz sökən Çingiz xanın nəslindən olan Munkedir. Yəni bu saxtakarlıq, üzr istəyirəm, buna nəyin ki bizi, buna bütün dünya gülər. Ərazisi 30 milyon kvadrat kilometrdən çox olan bir böyük imperiyanın, tarixin ən böyük dövlətin yaradan Çingizin nəvəsi, heç soyu, sopu məlum olmayan, yəni hardan törüyüb, hardan gəlib bura, bir erməninin qarşısında diz sökür. Bak, bunlar bu cür saxtakarlıq edir. Ramim mənim çox mühüm məsələlərə toxundu və Ramim mənim çağırışlarına da biz müsbət qarşılayırıq. Sizin yadınızdadır mı, Sumqayıt hadisələrindən sonra akademik Züya Bünyatov Elm qəzetində Paşemiz Sumqayıt bir məşhur məqalə yazdı. Bəli, məşhur məqalə. Ona təxminən 10-15 erməni akademiki cavab verməyə çalışdı, amma daha çox saxtakarlığa tərəf getdilər. Yəni bir məqalə, siz tamamilə haqlısınız, Paşemiz Sumqayıt, aslında o təkcə Sumqayıt hadisəsini əks etdirmir. Əlbəttə. Tarixi əks etdirən bir məqalə idi. Mən bir məsələni deyim ki, əslində Sovetlər dövrü və ondan sonraki keçid dövründə biz ermənini çox yaxşı tanımamışıq. Məsələn, əgər... İcbəm mənim, yaxşı, mən ona razılaşdım. Gəlin. Məhəmməd Səid Ordubadinin 1905-ci ilin qanlı hadisəsi və ya qanlı illər. İcbəm mənim, mən onu demək istəmirəm. Burada haqlısınız. O dövrü, Sovet dövrünü mən heç kimi qınamıram. Aydın məsələdir. Mən, bax, danışdıq, 44 günlük zəfər... Biz, özə zəfər bizimdir, biz qələbə qazanmışıq. Azərbaycan xalqı öz tarixi torpaqlarını özünə qaytarıbdır. Amma bax, bu müddət ərzində, yəni zəfərimizdən keçən müddət ərzində bizim elmimiz nəyinibdir, hansı addım atıb. Bax, o öz də bir maraqlı bir şeydir. Elmi camiyə mən düşünürəm ki, çox ciddi işlər aparmalıdır. Bax, biz elə, əslində, konfranslardan tutmuş əsərlərə qədər yazılmalıdır. Buyurun, siz əslində çox vacib bir məqamı qeyd edirsiniz ki, yəni hərə öz sahəsində öz işini necə aparır? Yəni söhbət bundan gedir. Yəni bilirsinizmi, 44 günlük müharibə cənab prezidentin 17 ildə apardığı siyasət və ümumiyyətlə bunun da məntiqi sonu olaraq tarixi qələbəmiz, hansı ki bizim silahlı qüvvələrimiz yəni tam şəkildə bunu qazandılar. Amma elm sahəsi fərqli bir sahədir. Yəni hərbçi o yazılan belə deyək məqaləyə cavab vermir. Yəni bu banal bir faktdır. Sadəcə olaraq mən düşünürəm ki, biz bu platformada da işimizi, biz bayaq mən o sizin sualınıza cavab verəndə də söyləmişdim, tamamilə fərqli bir formada qurmalıyıq. Yəni sadəcə olaraq o dedi, mən cavabını verdim, heç o da bəzən işləmir. Bilirsinizmi, burada artıq necə hücuma gedəndə bir çox istiqamətlər seçirsən və bütün istiqamətlərdə onu vurmağa çalışırsan, biz erməni alimlərinin qarşısına təkcə Zəngəzur, Qarabağla bağlı çıxmamalıyıq. Sizin Ramin müəllimin söylədiyi məsələlərdə də onları vurmalıyıq və söyləməməliyik ki, bu təkcə Azərbaycana, Azərbaycanlara, türklərə və Türkiyəyə qarşı yönəlmiş hədələrdir. Bu sadəcə olaraq erməni, belə deyək, tarixi riyakarlığının əsl sifətini göstərməliyik ki, əslində onların hədəfi çox uzaqdır. Biz bunu görüb bütün dünyaya da izah etməliyik ki, onların məqsədi nədir? Yəni, əslində uzun illərdən bəri Cənubi Qafqaza köçürülmüş və burada toponimlərdə dəyişirlər. Biz Dağlıq Qarabağ ərazisində və ətraf rayonlarımızda dağıntı işlərini qeyd etdik, Azərbaycanlı izlərinin silinməsi. Amma eyni prosesləri biz hələ 20-ci əsrin əvvəllərində apardıqlarının da şahidi olmuş. Yəni, Zəngəzur ərazisində olan 8 məscidi qeyd edirdilər ki, onda var. Hanı o məscidlər? Onların biri də qaldı.
qalmayıb da, hamısını məhv ediblər. Tarixi abidələrimiz, siz indi burada memarlıq məsələsini qeyd etdiniz. Bəli, Azərbaycan memarlıq incəsənətinin özünün xüsusi belə deyək, ştrixləri var, elementləri var. Biz şəkilləri qoymalıq, göstərməliyik. İndi multimedianın bu cür inkişaf etdiyi bir dönəmdə niyə görə biz yalnız məqaləyə, məqalə ilə cavab vermək? Bəli, virtual aləmdə mübarizəmizi düzgün və elmi şəkildə qurmalıyıq. Niyə deyim? Baxın, çox ciddi bir məqamda. Alban kilsəsi ilə, Alban məbədi ilə, erməni məbədi çox seçilir. Və bunu ən yaxşı formada memar izah edə bilər. Memarlığın tarixi və nəzəriyyəsi ilə məşğul olan şəxs, siz demişkən, bəli, virtual şəkildə biz onları bərpa eləməliyik. Nə qədər ki, əlimizdə şəkillər var, nə qədər ki, canlı şahidlər var, o tarixi abidələrin hər birinə virtual səyahət olmalıdır. Haqlısınız, amma kim? Kim etməlidir? Əlbəttə ki, elmi dairələr, yəni dediyim ki, hərə öz sahəsində bunu elmi, kinodursa bunu kinoşünas etməlidir. Əgər musiqi sahəsidirsə, bunu musiqişünaslar etməlidir. Elm sahədəsidirsə, alimlər, niyə görə biz gözləməliyik ki, bizə kimsə desin, həmin məqaləyə cavab yazaq? Yəni, biz jurnalistika sahəsində heç bir dəqiqə belə gözləmirik. Yəni, əgər təhdid varsa, təhlükə varsa, bizə qarşı hücum varsa, dərhal onun cavabını veririk. Eləcə də digər sahələrdə, əgər görmüşsünüzsə, fakt varsa, verin və ictimailəşdirin. Sadəcə olaraq düzgün istiqamətləri seçməli ki, bunu harda ictimailəşdirək, kimə müraciət etmək lazımdır. Və mən sizi inandırıram ki, bu cür izahatlar və bu cür hər tərəfli mükəmməl işin qarşısında 10 işdən 8-i laf alınmasın, ikisi alınır və getdikcə bu sayı artır və bu artıq şəbəkələşmiş işdə. Digərlərini də buna cəlb eləmək, yəni elmi dairələrdə mən düşünmürəm ki, hamı Ermənistan tərəfindədir. Yəni, bu özü də absurd bir belə deyək, yanaşmadır. Kifayət qədər tarixçilər var ki, onlara həqiqət lazımdır. Sadəcə olaraq onları bu əməkdaşlığa cəlb etmək lazımdır. Bu özü də bir işdə. Mən düşünürəm ki, biz bu yöndə işimizi daha intensiv şəkildə qurmalıyıq. Gözləməməliyik. Gözləmə mövqeyi bax, bizim bax, bu faciələrimizə gətirib çıxarır. O tarixi mədəni abidəni, belə götürək bir Qarabağda hansısa bir abidəni. Məsələn, deyək ki, Beşiktaş məbədi var Ağdamın yaxınlığında, yenə Şahbulaq qalasının yaxınında, 1000 metr hündürlüyündə bir təpənin üstündədir. Bu abidəni, Beşiktaş kilisəsinin, ermənilər də nəşr eləyiblər o kilisə haqqında məlumatlar. 1895-ci ildə bir erməni keşişi də götürüb kitab yazıb, onun abidəsi haqqında kim inşa eləyib onu, yazıb özündən bir tarix uydurub və arxeologlar da işləyib, məsələn, Sovet dönəmində Azərbaycan Elmlər Akademiyasında çalışan, yəni arxeologlar da o barədə məlumat veriblər. Mən nəyə təəssüf eləyirəm? Bugünə qədər hal-hazırda, yəni yaşayan bizim Alban kilsə memarlığı ilə məşğul olan mütəxəssislərimiz var. Doktorluq işləri müdafiə eləyiblər. Yəni Alban kilsələrinin memarlıq xüsusiyyətləri barəsində. Çox təəssüf ki, sentyabrın 27-sindən bugünə qədər mən özüm şəxsən bir tarixçi olaraq gözləyirəm ki, onlar ağzını açsın, danışsın. Bir kəlmə onlar danışmadı Alban kilsələrinin memarlıq xüsusiyyətindən bağlı. Hansı ki, onların namizədliyi işi də, doktorski işi də, yəni bunların yazdığı elmişlər, məhz Alban kilsəsinin memarlığına bağlıdır. Biz başqa bir memardan, orta əsr dövrün araşdıran memardan Alban kilsəsinin memarlığını soruşuruq. Və dəvət olunan, mən fikir verim, azından tele məkanında da dəvət olunan mütəxəssislər Albaniyanı araşdırmayan qeyri-mütəxəssislərdir. Yəni, ona görə belə deyək də, hərədə bir fikir yaranır. Xüsusi şöbə də var bundan bağlı. Bəli, biri çıxır ortaya deyir ki, Qərb Azərbaycanda 10 minə qədər abidə var. Biri deyir, 8 min abidə var. Belə qeyri-dəqiq məlumatlar, üzr istəyirəm, bunlar hamısı tirajlanır, yayılır, təbliğ olunur və qeyri-ciddi bir elm yaranır ortada. Elm yox, belə deyək də, qeyri-ciddi bir söz elmi yaranır. Ona görə ciddi qəbul olunmur. Haqlısız. Yəni, bu insanlar münasibət bildirməlidir. Bu insanlar konferans keçirməlidir, dəvət eləməlidir. Tarixçi ki, mən özüm araşdırıram onu, məsələn, o abidələri. Niyə mən həm orada memarlıq xüsusiyyətini araşdırmalıyam, həm arxeologiyasını, həm epigrafikasını, həm abidənin yerləşdiyi ərazinin tarixin, mənbələrlə bunu hərəsinin öz mütəxəssisi var. Ramin müəllim, mən fikrinə qüvvət olaraq deməliyəm ki, deməli, Qərbi Azərbaycan abidələrinə mən məşğul olduğum üçün bunu demək istəyirəm. Bəli, Qərbi Azərbaycandakı, mən keçən dəfə də dedim, 15-ci əsrə qədər ki, bütün abidələr, istəyir hərbi abidə olsun, istəyir mülki abidə olsun, istəyir dini abidə olsun, hamısı xalqımıza məxsusdur. Maraqlıdır ki, Sovet dövründə ermənilər bu abidələrin hər biri haqqında demək olar ki, disertasiya yazıblar, elmi iş yazıblar. Və bu abidələrin hamısının içərisindəki ornamentlər, damğalar bircə-bircə təhlil olunubdur. Bunlar hamısı türk damğalarıdır.
Türk ornamentləri də memarlığına xas olan bu elementlərdir. Və çox maraqlıdır ki, Qərbi Azərbaycandakı abidələrlə Azərbaycan Respublikası ərazisindəki Alban abidələrinin müqayisəli təhlili hələ bu günə qədər aparılmayıbdır. Yəni ermənilər o türk damğalarını saxta yolla özlərinə aid olduğunu sübut edirlər. Biz ona etiraz eləmirik. Dərələyəz ərazisindəki, mən keçən dəfə dedim, bəzi abidələri mən misal gətirmək istəyirəm. Bu abidələrin hamısında 8 göşə ulduz var. Hətta Anabat məbədi, keçən dəfə mən dedim, Nora Vank eləyiblər sonra onu. Onun divarında Oğuz xanın övladlarından bir yerdə divarda barelyefi var. Yəni ki, təsvir var. Yəni buna belə biz geyimi, üç künçlü papağı, əyindəki çuxası hamısı Rəşid Əddin'in Oğuz naməsindəki Oğuz xanla övladlarının şəkildidir. Yəni bu qədər bizim ornamentlər var, bu qədər bizim türk damğalar var. Biz buna baxmamışıq. Bundan əlavə bugün çox böyük nöqsanlar var. Bəli, bu sahədə. Sovet dövründə bilirik ki, bu abidələri də, oradakı mədəni irsimizi də öyrənmək çox çətin olubdur. Amma bir faktı da xatırlatmaq istəyirəm. 37-ci ilə qədər Azərbaycan dili, Qərbi Azərbaycan, indiki Ermənistan arasında dövlət dili kimi fəaliyyət göstəribdir. Hətta səhv eləmirəmsə, 20-ci ildə Ermənistan SSR-i pul buraxanda Azərbaycanca var idi onun üstündə. Deməli, o vaxtda az sayılı xalqlar şöbəsi yaradılmışdı. Bağlı Əfəndiyev də onun başında dururdu və oradakı Azərbaycan irsinin öyrənilməsi istiqamətdə iş gedirdi. Bir faktda deyim, 30-cu illərdə bütün Ermənistanın rayonları üzrə abidələrinə aid kitabçalar buraxılıbdır. Bu kitabçalar həm erməni dilindədir, həm Azərbaycan dilindədir. Bunlardan bir neçəsi məndədir. İcevan rayonu məndə var, Dərələyəz mahalı məndə var. Misal üçün, Dərələyəz mahalında bizim əlimizdə olan görünən abidələrdən başqa onlarla, yüzlərlə başqa abidələrdə həmin kitabda öz əksini tapıb. Hansı ki, izi tozu yoxdur. Bəli, izi tozu yoxdur, amma 30-cu illərdə bu qeydiyyat alınıb. Abidələrin təsviri ilə, yəni bunları yığmaq, yığışdırmaq, bir ortaya qoymaq nə böyük çətin məsələdir. Amma burada bir çətinlik də var. Deyirsiniz ki, niyə bu 30 il ərzində bu iş görülmür? Necə ki, Sovet dövründə bu işi görməyə mani olanlar olubdur? Bu 30 ildə də mani olanlar var. Bu gün də var. Sizə bir fakt deyim. Azərbaycan Qaşqınlar Cəmiyyəti olaraq biz son vaxtlar fəaliyyətimizi biraz gücləndirdik. İlk işlərimizdən biri oldu 88-ci il qaşqınlarının icmalar vasitəsilə kənd-kənd, ailə və nəfər sayının siyasını çıxartmaq. İnanın, bu son vaxtlar biraz Qərbi Azərbaycandakı abidələr gündəmə gəlibdir. Üzərimizə o qədər hücum başlayıbdır. Son 10 gündə, 15 gündə hər tərəfdən Qaşqınlar Cəmiyyətinin üzərinə hücumlar başlayıbdır. Yəni, bu işi dayandırmaq, bu işə imkan verməmək. Təsəvvür eləyin, yəni, adam bilmir ki, bu fəaliyyətini davam elətdirsin, ya bunlara cavab versin. Məqsədli şəkildə bugün də bu işə mani olanlar var. Amma bugün bu məsələ dövlət səviyyəsində artıq xeyli dəstək alırsa, siz dediniz ki, niyə bu 30 ildə görmürsünüz? Misal üçün, indi televerilişlər də çoxalıb. Yəni, diqqət 44 günlük müharibədəki möhtəşəm qələbədən sonra artıq insanlar tarixi torpaqlarımıza da üz çevirirlər. Və lazımdır ki, mən keçən dəfə də dedim, bütün bu işdə sistemləşdirilsin, mərkəzləşdirilsin, bəli, bütün elmi heyət ora cəlb olunsun. Ram müəllim də düz dedi, Qasım müəllim də düz dedi. Bu sahə ilə məşğul olan peşəkar adamlar bu qurumda cəmləşməlidir və memarlıq tərəfindən də, tarixi baxımından da, qədim dövr baxımından da, orta əsrlər dövr baxımından da, folkloru baxımından da o ərazilər bütövlükdə öyrənilməlidir. Evet. Biz 10 cilddə folklor institutu olaraq Qarabağ, folklor da bir tarixdir, kitabı buraxdıq və orada Qarabağ ərazisi ilə bağlı bütün tarixi yerlərlə bağlı rəvayətləri, əfsanələri, evet, başqa folklor janrlarını ora topladıq. Erməni ortaya qoysun, görün o ərazinin tarixi ilə bağlı neçə cild folklor materialı ortaya qoya bilər. Ondan əvvəldə Qərbi Azərbaycanla bağlı çıxdı da. Bəli, Qərbi Azərbaycanın müxtəlif bölgələrlə bağlı 8 cilddə biz, bəli, kitablar buraxdıq. İlk dəfə olaraq Azərbaycan folklorşünaslıq tarixində, yəni bu 8 müxtəlif bölgələrlə buraxdıq. Amma bu da yekun deyil. Yüzsüz. Yəni bu ilk təşəbbüs kimi oldu. Amma o folklor mətnlərin özü də sübut eləyir ki, o ərazilər bizim tarixi torpaqlarımızdır.
Və biz bunlara yiyə durmalıyıq. Abidələrinə də yiyə durmalıyıq, toponimlərinə də yiyə durmalıyıq. Amma bütün bu işlərin hamısı, yenə də təkrar edirəm, sistemli şəkildə, mərkəzləşmiş qaydada həyata keçirilməlidir. Şübhəsiz ki, bunun üçün də mütləq bir dövlət qurumuna ehtiyac var. Yoxsa yenə də hər hansı sözsüz, bir sahədə mərkəzləşməyə ehtiyac var. Mən üzr istəyirəm, amma vaxtımız çox qısaca. Çox maraqlı bir kitabdır. Əzim əlim deməli o kitabın deməli tərtib olunmasında çox fəal iştirak eləyib. Göyçə folklor antologiyası. Bəli, o kitab məndə var. O kitab inanırsınız ki, çox maraqlı faktlarla zəngindir. Əsas da burada folklor bir tarixdir. Mən indi belə fikirləşirəm ki, o ərazidəki müxtəlif relyef formalarının, yəni coğrafi belə deyək ki, məkanların və o adların, onların adlandırılması, toponimlərin özlərin folklorda axtarmaq lazımdır. Çünki Göyçə gölünün adının yaranması haqqında Göyçədə yaşayan qədim insanlarımızın folklor nümunəsi var. Bəli. Göl, folklor... göl su gəldi, çuxura doldu və əhali buranı Gök Dəngiz adlandırdı. Səmanı bunlar çox maraqlı deyil, folklorda hamısı əks olunur. Bəli, ona görə deyirəm ki, folklor elə belə şey deyil. Yəni yaddaşdır, şifahi yaddaşdır. Nə qədər ki, o insanlar sağdır, onu danışanlar var. Hələ ki var. Bax, onlar qələmə alınmasına böyük ehtiyac var. Daha sonra mən sizə söz verəcəm. Məsəl üçün, xalçalarla bağlı. Axı, xalça özü böyük bir mədəniyyət prosesinin tərkib hissəsidir. Və Qərbi Azərbaycana toxunan xalçaların tarixi özü yazılı bir şahididir. Çox qısaca Qasım əmin. Mən deyim isə ki, doğrudan da bu danışılanların ardı olaraq belə bir şey demək istəyirəm ki, nə qədər ki, Qərbi Azərbaycanın hələ o deməli o illərin, obanın, dağların, dərələrin canlı şahidləri var. Əzim əlim yaxşı bilir. O nəsildən qalanlar var. Onların danışdıqları özlərindən əvvəlki rəvayət. Bax, bütün bunların hamısını da toplayıb daha geniş təbliğat üçün. Necə ki, biz Qarabağ tarixi dərs vəsaitində vermişik o Qarabağın gözəlliyini. Qərbi Azərbaycanın gözəlliyini bütün Azərbaycana təbliğ eləmək lazımdır. Gəlin etiraf eləyək ki, bax, bugün Qərbi Azərbaycanla bağlı, İrəvanla bağlı dərsliklərimizdə material çox azdır. Oranın tarixini əks etdirən, qədimliyini əks etdirən materiallarla bərabər canlı şahidlərin danışdıqlarının, bax, o rəvayətlər, və yaxud da müxtəlif indi folklor nümunələrin özü çox gözəl bir vasitədir. Ümumiyyətlə, Qərbi Azərbaycan dedikdə, İrəvan və onu əhatə edən mahallar dedikdə çox böyük ərazidən gedir söhbət. Və bu ərazi böyük bir coğrafiyada səpələnmiş azərbaycanlıların min illik tarixindən gedir söhbət. Və böyük bir tarix keçiblər. Yəni, bu insanlar, orada yaşayan azərbaycanlılar heç də bugünkü Azərbaycan Respublikasının ərazisində olan bölgələrinin ayrı olmayıblar. Onlar paralel şəkildə, bəziləri hətta yaylaq, qışlaq dəyişmələri ilə, yəni yayda bir yerdə, qışda bir yerdə yaşamaqla ömür sürüblər. Bu sərhədlər sonradan müəyyənləşibdir və bu sərhədlər yalnız siyasi məqsəd daşıyıbdır. Və siyasi məqsəd indi də daşıyır. Heç bir şəkildə o mədəniyyətin sərhəddə ola bilməz. Və Qərbi Azərbaycan dedikdə, İrəvan və onun ətrafı dedikdə, Azərbaycan mədəniyyətinin tərkib hissəsi olduğu üçün biz ona sahib durmalıyıq. Və öz mədəniyyətimizin bir hissəsi kimi dünyaya çatdırmalıyıq. Və dünyadan tələb eləməliyik. Eyni zamanda yeri gəlsə, bəlkə də xahiş eləməliyik ki, bizim tariximizə, mədəniyyətimizə qarşı törədilən erməni vandalizminin qarşısı alınmasına bizə kömək olsunlar. Çünki tarixi saxtalaşdırmaq, bütövlükdə mədəniyyəti dağıtmaqla, bütövlükdə bizim orayla bağlı olan bütün nümunələrimizi ya saxtalaşdırıb, ya dağıdıb yeni bir təqdimat verməklə bizim tozumuzu, izimizi silmək istəyirlər. Və qismən də buna nail olublar. Bugün artıq İrəvanda və o mahallarda bir dənə də olsun azərbaycanlı yaşamır. Ermənilər bunu məqsədli şəkildə illərlə həyata keçirdilər. Qanlı terror, qanlı genosid, vandalizm bir-birinin ardınca, eyni zamanda atəş açan silahla, eyni zamanda qələmlə bizim tariximizi özlərinə çıxdılar, torpaqlarımızı özlərinə çıxdılar və Azərbaycan torpaqlarının üzərində özlərinə bir dövlət qurdular və burada olan bütün mədəniyyətimizi, tariximizi sildilər, pozdular. Bugün onu qaytarmağın vaxtıdır. Bugün səsimiz beynəlxalq aləmdə və tribunalarda bu yöndə səslənməlidir. Bütün orada olan hər bir kənddə, ən xırda abidə belə bizim izimizdir, babalarımızın izidir. Biz onu qaytarmalıyıq, bu bizim haqqımızdır. Görüşərik.